Bir də traderlər üçün ən maraqlı olan Nasdaq, S&P Dow Jones, DAX, yəni və bunlar ümumiyyətlə səhər saatlarında boşluqla açılıb yuxarı doğru istiqamətə davam edir. Yəni bunu biz keçən həftədə rolikdə səsləndirdik və yuxarı hədəflər də müəyyən etdik və qiymət yuxarı doğru istiqamətə davam edir. Yəni sual olunur ki, bu boşluğu dolduracaqmı yoxsa yox? Yəni bir müddət, yəni günün ikinci yarısına saat 1-ə qədər, yəni yüksələ bilər. Ondan sonra saat 2-dən 3-dən sonra koreksiyalar olacaq. Amma GP bağlanmasına gəldikdə isə biraz məsələn deyək ki, Nasdaq ən azından 25.554 olmalıdır ki, yəni satışlara üstünlük verək. S&P isə 6834 olmalıdır ki, satışlara üstünlük verək. Demək, Dow Jones'daki satışlar üçün 47.443 olmalıdır ki, satışlara girmək. Amma biraz yüksələndən sonra yenidən koreksiyaların müşahidə olunacaq.